Ya Allah, bismillah. Mələklər ehtiram eylər Hüseynə. Mələklər ehtiram eylər Hüseynə. Resulallah selam eylər Hüseynə. Qəsəm verirəm əbəl fəzlə xudani, bizə çox görməsin sahib zamani. O Mövlə atdırahi Kərbəlani, bizdən selam olsun İmam Hüseynə. Bizdən selam olsun İmam Hüseynə. Hüseyn desəm, onunla bir zikr olar, kəlam-ı eşq. Kəlam-ı Allah eşqidir, Hüseynidir, dulam-ı eşq. Yəni Hüseyn, şürui eşq, yəni Hüseyn, xitam-ı eşq. Büruz edən imam-ı eşq, nüzul olan məqam-ı eşq, qiyam-ı də sücud-ı eşq, sücud-ı də qiyam-ı eşq, qiyam-ı eşq, sücud-ı eşq, vücud-ı eşq. Səlam ey Muhaymin-ül Müsəvvir, səlam-ı eşq. Mənim kimi avam-ı eşq, nə anlar ehtiram-ı eşq. Tamam eşqə ağlamaq, Hüseynə ağlamaqdadır. Bi həqqi arifən imam, Hüseynə ağlamaqdadır. Hüseyn yanı, Hüseyn yanı, səmai eşq küləklərin ötüş yeri. Hüseyn yanı vəfayı eşq, ürəklərin dönüş yeri. Hüseyn yanı, diyar-ı eşq, mələklərin görüş yeri. Hüseyn yanı bəhar-ı eşq, çiçəklərin öpüş yeri. Hüseyn yanı mələk qanadlarında bir çiçək düşüncəsi. Hüseyn yanı, fəsillərin beşincisi. Hüseyn yanı sükutumun qulaqlarındakı dua səsim. Hüseyn yanı duaların dumanlığındakı müqəddəsim. Zəmin Hüseyndə bir oğud, zaman Hüseyndə bir kəsim. Ümidlərin susuzlamış, Hüseyn çağır. Hüseyn çağır, Hüseyn yanı xəyalıma yağış, Hüseyn yani həqiqətin təcəssümü, vüsal-ı eşq. Hüseyn yani ədalətin təkərrümü, zülal-ı eşq. Hüseyn yani məhəbbətin tərənnümü, misal-ı eşq. Hüseyn yani əzəl şəfəqlərində afitab-ı eşq. Hüseyn yani əzəl üfüqlərində inqilab-ı eşq. Hüseyn yani səlam, ey Muhaymin-ül Müsəvvir-ül səlam-ı eşq. Hüseyn yanı, selam, eşq. Gəl yoluna, səpər ya Hüseyn, qədəmlərindən öpər ya Hüseyn. Hamı deyək. Gəl yoluna, gün səpər ya Hüseyn. Gəl yoluna, gün səpər ki, ya Hüseyn, qədəmlərindən öpər ya Hüseyn, qədəmlərindən öpər. Hamı desin. Gün səpər ki, ya Hüseyn, bir də gəl yoluna, Hüseyn, qədəmlərindən öpər ki, ya Hüseyn, qədəmlərindən öpər ki, ya Hüseyn. Şəm-i hərəm xanə gəlir, gülü pərvanə gəlir, dili divanə gəlir, bu gülə müştəri, gül bu gül üstanə gəlir, dərdirdanə gəlir, gülə reyhanə gəlir. Gülü Peyğəmbəri, vallahi zibadı Hüseyn. Ya Allah, deyil. Vallahi zibadı Hüseyn, gülü zəhradı Hüseyn, bizə mövladı Hüseyn, deyərəm ya Hüseyn.
Vallahi zibadı Hüseyin, Gül-i Zehra'dı Hüseyin, bize Mevla'dı Hüseyin diyarım ya Hüseyin. Hami gel yoluva gül seperi ya Hüseyin, gel yoluva gül seperi ya Hüseyin, kademlerinden öperi ya Hüseyin, kademlerinden öperik ya Hüseyin. Hamı demir gel yoluva gül seperi ya Hüseyin, ses gel yoluva gül seperi ya Hüseyin, kademlerinden öperi ya Hüseyin, kademlerinden öperik ya Hüseyin. Ahli sema nura gelir, yere bir sure gelir, üreye afaka gelir bu Hüseyin eşkine. Zeynep'e hemdemdi gelir, bize serverdi gelir, dine kovherdi gelir bu cehan mülküne. Şükrola ağadı Hüseyin, bize Mevla'dı Hüseyin, eşke bir handı Hüseyin diyerem ya Hüseyin. Şükrola ağadı Hüseyin, bize Mevla'dı Hüseyin, eşke bürhandı Hüseyin diyerem ya Hüseyin. Hami gel yoluva gül seperi ya Hüseyin, gel yoluva gül seperi ya Hüseyin, kademlerinden öperi ya Hüseyin, kademlerinden öperi ya Hüseyin. Benzeri heyderdi gelir, ona yaverdi gelir, çeşmi konserdi gelir alemin serveri, dertlerin devası gelir dilde duası gelir, rahmet nüması gelir şiyenin rehberi. Şahlara sultandı Hüseyin, yani Kur'an'dı Hüseyin, bağ-ı rizvandı Hüseyin diyerem ya Hüseyin. Bir de şahlara sultandı Hüseyin, yani Kur'an'dı Hüseyin, bağ-ı rizvandı Hüseyin diyerem ya Hüseyin. Gel yoluva gül seperik ya Hüseyin, gel yoluva gül seperik ya Hüseyin, kademlerinden öperik ya Hüseyin, kademlerinden öperik ya Hüseyin. Gülü dermerem, yere sermerem, İki cihanı verseler seni vermerem. Bir de gülü dermerem, bah bah yere sermerem, İki dünyanı verseler seni vermerem. Kaldır ellerini, dünya bir yana, bu eller şehadet vereceğim ya. Hüseyin bir yana, Hüseyin bir yana, sen dedi dünya bir yana, Hüseyin bir yana, dünya bir yana, Hüseyin bir yana, bir de bir de dünya bir yana. Desin. Bah bah bah, sesime kurba. Dünya. Bir de uca sesle. Dünya bir yana, Hüseyin bir yana. Kurban oğlum eşküze. Dünya bir yana, Hüseyin bir yana. Kulak as, kulak as. Nicarım Hüseyin, fükarım Hüseyin, bu dünyadan o dünyadan nicarım Hüseyin, dünya bir yana, Hüseyin bir yana, dünya bir yana, Hüseyin bir yana, denen dünya bir yana. Ağam ağam, dünya bir yana,
kadamlar var kurban Hüseyin bir yana. Nicarım Hüseyin, vigarım Hüseyin, bu dünyada o dünyada baharım Hüseyin. Nicarım Hüseyin, vigarım Hüseyin, bu dünyada o dünyada baharım Hüseyin. Dünya bir yana Hüseyin bir yana, dünya bir yana Hüseyin bir yana. Selamünün canlı. Dünya bir yana Hüseyin bir yana, dünya bir yana Hüseyin bir yana. Yürekler dolu Gülistan gelip deyir erşide melekler tevellüd olup. Dünya bir yana Hüseyin bir yana, dünya bir yana Hüseyin bir yana. Ha, dünya bir yana Hüseyin bir yana, dünya bir yana. Bu ne eşlik geliyor bak. Hüseyin bir yana. Uca sesle. Dünya bir yana Hüseyin. Göndermişler sana bak. Vesiler vesisi dinin temeli. Ah be be. Ah ağam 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 ağam. Vesiler vesisi dinin temeli. Aşiler derdinden olurdur deli. Kim işin gücün hatır gelir bura. Vesiler vesisi dinin temeli. Aşiler derdinden olurdur deli. Birinci imamı Mürteza Ali, ikinci imamı haber al deyin. Garip şiyelere bəqi vətəndir, canlar həsrətindən veysi qərəndir. İkinci imamı imam əsəndir, üçüncü imamı haber al deyin. Susuz Kərbəlada can verir bədşan, qəbrinin türbəti dərdlərə dərman. Üçüncü imamım Hüseynə qurban, dördüncü imamım xəbər al. Zalimlər önündə əvqarlı mətin, gözləri qan yaşlı yarası dərin. Dördüncü imamım Zeynəl Abidin, beşinci imamım xəbər al deyin. Beşinci imamı xəbər al deyim. Yardı elimləri eylədi zahir, öyrətdi xərqin Allaha xatir. Beşinci imamı Muhammed Baqir, altıncı imamı xəbər al deyim. Daim o kim bəslər ona münafiq, dostlar yolacaq cənnətə layiq. Altıncı imamın Cəfəri Sadiq, yedinci imamı xəbər al deyim. Şükr edim səcdədə Allaha daim, zalimə qəzəbli möminə həlim. Yedinci imamın Musey Kazim, səkizinci imamı xəbər al deyim. Ah yazamindir hərəmi cənnətdir desəm rəvadır. Səkizinci imamım qərib rızadır. Dokuzinci imamım xəbər al deyim.
Nahaklar sevmeyi bet zaman agi tanıyar hüccatı olmayan şagi dokuzuncu imamı Muhammed Tegi onun zimamı besvedim gerek yürekler nuruyla tapdır övnegi eliyle uzaldı dinim bayrağı onun zimamı Ali annegi 11. imamı haber aldım Yusuflar üstüne olup müşteri Gözellik mülkünün odu sarveri 11. imamım Hasan Askeri 12. imamı besledim yere Haber aldım ayağa kalkanlar İnşallah heç kim buradan el boş kaçmayacak Zamanlar geçse de Yine zaman Zamanlar keçse de yine cavandır, besiret ehline üzü ayandır. 12. imamım sahib zamandır. Allahümme salli ala Muhammed. Fenayi ağamı besfedim gerek, adını ayağda zikredim gerek. Adını ayağda zikredin gerek.